Bakı Apellyasiya Məhkəməsində azyaşlı uşağa qarşı seksual xarakterli hərəkətlər etməkdə təqsirləndirilən 1986-cı il təvəllüdlü Elimdar Əbilovun barəsində olan hökmdən verilən apellyasiya şikayəti üzrə məhkəmə iclası başlayıb. Oxu Az xəbər verir ki, Hakim Həsən Əhmədovun sədrliyi ilə keçirilən prosesdə təqsirləndirilən şəxsin anket məlumatları dəqiqləşdirilib. Məhkəmənin növbəti iclası oktyabrın 21-nə təyin edilib. İttihama görə Əbilov 8 yaşlı oğlan uşağına qarşı seksual xarakterli hərəkətlər edib. O, məhəllədə oynayan azyaşlını aldadaraq naməlum istiqamətə aparıb. Onun bu əməli nəzarət kameraları tərəfindən lentə alınıb. Azyaşlının valideyninin hüquq mühafizə orqanları əməkdaşlarına şikayətindən sonra Elmidar Əbilov saxlanılıb və o, əməlindən peşman olduğunu deyib. O, hadisəni törədən zaman içkili olub. Elmidar Əbilova qarşı Cinayət Məcəlləsinin 150.3.3-cü maddəsi ilə ittiham irəli sürülüb. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmünə əsasən Elmidar Əbilov 10 il müddətinə azadlıqdan məhrum edilib. Hökmdən narazı olan məhkum apellyasiya şikayəti verib.